Tebrik ederim. Tamam, tebrik. Tamam. Çok sağ olun. Dostlar. Çok sağ olun. Sağ olun. Yanına ile bana gelmezsin. Bir adınızda bu kürekten. Benim bir adım da ben de ona göre füsusuyla değerlendirelim. Onlar benim bir adıma saldı. Siz demiştiniz değil mi? Fatih Fransız'daki gelme isteği. Bizler şifayetçiliği yerine getirdik. Şifayetçiliği birinci bizim jurnalistler gerçi. Bu festivali geçirdik. Siz harada kalırsınız. Gelen kim bir başa burada gelir? Haa, bir başa. Bugün kalacaklar abi. Şimdi burada kalmak için yapma. Harici jurnalistleri de devlet gelsinler onlar. Gelsinler, görsünler. Yavuz'un dikkatinize göre de teşekkür ederim. Hemşe derslerinizi hissederim. Değerli, değerli. Çok sağ olun. Hemşe teşekkür ederim. Biz bunu hissederim. Akral mevzuları siz. Kabardırsınız, size çıkardırsınız ve birçok hallarda ülkede giden prosesleri ben sizden işitirim. Sözlüğünde artık icra organlarında daha da mesuliyete cəlb edir. Muharebeden sonra birinci görüşürüz sizden. Yani, benden de icazə istedim. Diyelim ki, ben bu 40 yılki dünyanın müharibələri görmüşüm. Bu birinci müharibədir ki, bir nəfər həm hərbi istiqamətdə, həm siyasi və həm informasiyonda bir nəfər apardı. Sizcə görə bu xəyiyyətləri çatdırmasaydınız, ya müharibə ilə bağlı, neçə məsələ ilə bağlı fikir ilə təhrif edilmiş kimi qalacaq. Biz yaxşı xatırlayırsınız, o zaman bizim çıxışımız yox idi dünyada. Tək siz gəlmişdiniz, siz də foto çəkildiniz. Amma ermənilər bu imkanlardan istifadə edib, bütün ölkələrdə bu olmazını yalanlara yaydırır. İndi isə artıq bu müharibə ilə bağlı həqiqətləri siz çatdırdınız. Mən çatdırdım. Qəhrəman hərbçilərimiz də bu qayalara dırmaşaraq düşməni buradan qovdu. İndi sən çoxdan olmuşsan da şəhərdə də. İşğala qədər. İşğala qədər doğmuş. Bəziləri heç olmur. Yəqin. İlk dəfə. İndi burada ilk dəfə gələn görür ki, bu Şuşanı götürmək ümumiyyətcə hesab olunurdu ki, mümkündür. Özü də elə piyada qalxmaq çətin. Bir də ki, əlində avtomat, yuxarıda düşmən, özü düşmənin haqqı, topu, mövqeyi. Doğrudan qəhrəmanlıq dastanı. Biz ki, görürmək. Afganistan dağlarında o müharibələrini görmüşəm. Bura inanmırdım, gəldim o azadlıqdan sonra getdim, evet. Baxdım, izlədim. Özüm de öyle buradan, ben 92'de ayağımla çıkmıştım. Evet. Burayı bağlıydı, gelə bilmiyordum maşından. 3 saat, 4 saat. Öyle burada Şesen'den geldim. Bu, daş altında. Var mı daş altında? Burası 2004 saatimle piyada yol verdi. 3 defa da sniperler vurdular. Ama deyirəm, 3'ü de vurabilmediler. Bu yakınlardan, bu yakınlardan şəkili siz paylaştınız, gördüm ben. 92'de. Bəli, o vaxtın vaxtı. Azərbaycan əskəri. Bəli, gördünüz değil mi? Necə vəziyyətdə idi, nə forması var idi, nə silahı var idi, nə bir idarə etmə imkanları yok idi. İndi de. İndi de. O aslan kimi əskərlərin, aslan kimi. Onlar bu gözlə yaradı. Burada da ne olur ki yaşayış yok olacak. Yok. Yok. Ancak şehrin gireceğinde o da çok az. Ama ben Zengezur'da Ermenilerin evinde oldum. Bəli, bəli. Şurnuku kendim. Bəli, Şurnuku kendim. Kişi de yaxşı təksiblər verirdi Ermenistan hakimiyyətini. Yaxşı oldu. Çok yaxşı oldu. 5 tane punkt üzere öz ülkesine təksib edildi. Bəli. Pensiyasının hazırlığına da danışdı. Bəli. Qarabağ'a yuvarlı. Azərbaycanları evine girdi. Orada yaşayır. Çok vacib bir anıqdır. Cənab prezidentiz. Şu qələbəsinə görə sizə xüsusi təşəkkür edirik. Doğrudan bu çox möcüzəvi bir qələbədir. Bu doğrudan çox böyük qələbədir. Siz Azərbaycan xalqına sanki bir həyat qaytardınız. Siz bizə nəfəs verdiniz. Yəni, inanın ki, bir il bundan əvvəl bizim yatsaqlığımıza girməzdi ki, biz cıdır cüzündə ola bilərik. Biz burada konsertdə iştirak edə bilərik. O qədər böyük bir möcüzədir ki, cənab prezident. Sağ olun. Allah sizi qorusun, ordumuzu qorusun. Cənab prezident, səmimi qəlbimə, dünyada belə ölkə başçısı yox. Sağ olun. Çox sağ olun. Bir il bundan əvvəl burada başqa musiqi səslənirdi, başqa hərəkətlər edilirdi və o, necə deyərlər, hərəkətlərə görə də bəs bütün o cinayətlərə görə düşməniniz layiqli payını aldı. İndi bundan sonra ancaq Azərbaycan musiqisi
Azərbaycanda yaşayan xalqların musiqisi səslənəcək. Oradan da böyük arxiv nailiyyəti hər dəfə bura gələndə xüsusi bir hisslər keçirir. Əminəm ki, siz də ki, Şuşanı yenidən görmək bizə nəsib oldu. Bu böyük xoşbəxtlikdir. Və əlbəttə bir daha görürük ki, Şuşa əsl Azərbaycan şəhəri üçün burada Azərbaycan ruhu hiss olunur. Memarlıq abidələri, bulaqların, baxmayaraq ki, ermənilər bulaqların o naxışlarını da dəyişmişlər, yazıları da silmişlər. Amma yenə də burada hər tərəf Azərbaycan mədəniyyəti ilə qaynayır və biz əbədi qaynayırıq. Əbədi burada yaşayacaq və demişəm ki, Şuşa dünyanın ən gözəl şəhərinə çevirir. Təkcə Şuşa yox. Çok güzel bir yerdi. Ben 6 aydır Qarabağı gezdim, özüm de arkitekt de mühendisim, mühendis memarım. Bu tür güzel yer doğrudan deyirim, dünyada ben görmemişim. Yani İsveç'de ya Avrupa'da bir böyle yer olur. Kəlbəcər kimi, Şuşa kimi yer doğrudan buranın güzelliği dünyada tek. Evet. İnşallah ki hamı görəcək. Burada az da olsa yaşayırlar. Burada bizde olan məlumata göre sonra bu məlumatı bizde yaşayırlar. 1600'e yakın Ermeni yaşayırlar. Onların çoğu da hərbçilərdir, onların ailəsi. Yani burada Ermeni ailəsi isə olur. Ve bu işğal dövründə de görürsünüz de ne gündəyində el gəzdirmişikdir. Neçə vaxtdır ki 6 ay bizim bir təmizliyik, necə deyirlər, səliqə səhman yaradırıq. İlk bura gəldiyimdə böyle bir gündüm yerləri, böyle bir şəhərlə, böyle bir kənd görmemişim. Bütün binalar böyle yarım çıxdı. Yeni bina yoktu. Bir neçə dənə villa tikmişlər özləri üçün. Onları da yəni görmüşsünüz. Tarixi binalar sökülü, şəhər infrastrukturudu, baxın, biləklər yox. Hamısı belə köhnədən var. Deyirdim ki, erməni şəhəridir. Erməni şəhəridirsə, niyə bugünə qoymuşsan onu? Niyə yaşamamışsan? Niyə qurmamışsan? Niyə dağıtırsan? Və heç kəs də öz evini yandırmaz gedəndə. Onlar ki, yandırdılar, yəni öz evləri dəyirdi. Digər yerlərdə indi siz də olmuşsunuz, digər azad edilmiş torpaqlarınızda. Orada təbiət belə toxunulmaz kimi, toxunulmaz. O ağaçların rəngi, səmanın rəngi, belə bir rənglər mən görürüm. Ağızdan ümumiyyətlər. Söhbət ancaq yaddaşı silməkdən gedə bilər, başqa heç bir formadır. Yəni qəbirlə insanın nə iş ola bilər, normal bir insan. Sırf onlara tarixi silmək, yaddaşı silmək. Məncə məqsəd budur yalnız. Yəni təkcə şey deyil. Sadəcə müharibə eləmək, düşmən müharibəsi aparmaq deyil. Biz heç o qayıtmaya hesab edirlər ki, Azərbaycan heç o ayağa qalmayacaq. İnanmırlar ki, biz ayağa dura bilərik. İnanmırlar ki, bizdə ən güc ola bilər, iradə ola bilər. Ona görə deyirlər ki, hər şeyi yıxaq. Ki daha heç və bunlar qayıtmasın, tarixi də silək, abidələri, qəbirləri, sabah deyək ki, bura erməni toplasın. Və deyək də deyil, Şahbulağı gedib yalandan adlandırmışlar ki, Qranakər, belə də saxtakarlıq olmaz. Şuşanı deyilir ki, erməni şəhəridir. Biz də Pənəxəli xanın təməlini qoyun, hamımız yaxşı bilirik, adını da verir. Necə erməni şəhəri olub, əgər 275 yıldan əvvəl Pənəxəli xan gəldi bura adamla? Bizə təzə daşlar atıb olacaq. Bəli, bəli. Mən getdim baxdım özüm. Düşdüm ora çünki o güyə tırnaqaraq çıxırana gəldim. Gölüm yeri daşlar. Hər yerdə. Şahlıların düz yanında o çıxana gətdi gəzdi. Kəlbəcərdə mən neçə kilisə gördüm. Ki qədim çox eski kilisə imişlər, amma ermənilər olaraq təzə daşlar qoyublar. Elə də qoyublar ki, mən özüm arxitektəm bu. Görəndə tez dedim ki, bunlar hamısı saxta daşlar. Adamlardan da soruşdum, hamı deyirdi bunlar 10 və 15 ildir. Belə, çox sağ olun, hərbiçilər.